Qənimət bəy, mən ətrafımızda baş verən bu faciə həm də bizim üçün xəbərdarlıqdır deyəndə, əlbəttə ki, ilk növbədə Azərbaycanın özündə zəlzələ və digər təbii fəlakətlərə hazırlığı nəzərdə tuturdum mən. Biz bilirik ki, Azərbaycanda bu sahədə heç də bizim vəziyyətimiz yaxşı deyil. Yanğınların necə söndürüldüyünü də biz bilirik. Xəzər dənizində, demək o, gəmidə olan bizim dənizçilərimizin taleyini, neft platformalarındakı dənizçilərimizin taleyinin də nə ilə bitdiyini bilirik biz. Hətta iki mərtəbəli narkoloji dispanserdəki yanğının hansı ağır faciə ilə başa çatdığını da biz xatırlayırıq. Ona görə, birincisi bu təbii fəlakətlərə Azərbaycanın hazırlığına diqqət çəkmək istədim. İkincisi isə birbaşa elə zəlzələ ilə bağlı, bəli. Azərbaycan özü seismik zonadadır. İndi mən bilirəm ki, bizim həmvətənlərimiz ən azı bu günlərdə Türkiyə telekanallarına çox baxıblar. Görürsünüz, orada az qala artıq sadə bir vətəndaş da zəlzələ şuması olub. Hər şey danışırlar, bütün deməli o yeraltı gərginliklərin hansı xətlərlə keçdiyini, harada nə toplandığını, hamısını danışırlar. Azərbaycanda bu barədə heç bir iş aparılmır. Sanki qorxurlar ki, zəlzələ ehtimalından danışsalar, bu İlham Əliyevin müdrik siyasətində kölgə salmış olar. Bunun nə dəxil var? Azərbaycan seismik bölgədədir. Bəli, çox təəssüf ki, Xəzər dənizi, Şamaxıdan Zaqataliya qədər olan bölgə, Gəncə ətrafı, Cənub zonası, Şimal zonası, Azərbaycanın əksər əraziləri seismik zonadadır. Ona görə də biz ilk növbədə binaların tikintisində İmkan verməməliyik ki, rüşvət müqabilində texniki nəzarət göstəriciləri aşılsın. Bu məsələyə dövlət ölümdirim məsələsi kimi baxmalıdır. Mənim imkanım yoxdur dəqiqliyi ilə onlar o barədə danışmağa. Bəlkə bizim izləyicilərimizin hətta məndən çoxdur məlumat. Amma mən eşidirəm ki, binaların texniki təhlükəsizliyi ilə bağlı məsələlər, dövlət qəbulu zamanı bir sıra hallarda məsələlər başqa neqativ yollarla həll olunur. Yəni, heç o birbaşa araşdırma olmadan sadəcə binanın sahibi gedir, lazımi instansiyaları görür və bununla da sənədləşmələr başa çatır. Bəs birdən Allah uzaq eləsin, o faciə bizi yaxalasa necə olar? Və ümumiyyətlə, Azərbaycanın küçələri, Bakı şəhərinin darısqal, binalar bir-birinə yaxın, yeraltı suların üzə qalxdığı yerlərdə hündür binalar tikilir, sürüşmə zonasında hündür binalar tikilir. Nə edək indi biz? Faciə olmasa heç kim bununla maraqlanmayacaq. Nə qədər danışmaq olar ki, Xəzərin ətrafındakı hissə sürüşmə zonasıdır. Deməli, Yasamalın ətrafındakı o təpələr sürüşmə zonasıdır. Bakının mərkəzində yeraltı suların səviyyəsi qalxır. Və ümumiyyətlə, Bakı şəhərində nəqliyyat infrastrukturu o qədər tıxanıb ki, Allah uzaq eləsin, hansısa bir fəlakət zamanı necə bunu hərəkət eləmək olar ki, qısa bir müddətdə. Onu bir məşq eləyirmi Azərbaycanın Fövqəladə Hallar Nazirliyi, ümumiyyətlə Azərbaycan dövləti? Bunlara mən nəzəri cəlb eləmək istədim. Qaldı ki, bizim bu baş vermiş faciəyə Azərbaycan xalqının, dövlətinin münasibətinə ilk növbədə xalqdan başlayaq. Xalqımız möhtəşəm idi. Xüsusilə sadə insanlar, kasıb insanlar, onlar nə qədər mərdliklə, fədakarlıqla bu acını içdən yaşadılar. Baxın, mən o günlərdə yazı yazdım ki, onsuz da Azərbaycanlılar Türkiyə ilə birlikdə matəm yaşayırıb. Gəlin siz də rəsmən matəm elan eləyin. Nə olacaqdı ki, biz daha da yaxın olardıq. Rəsmən də elan olunardı. Albaniya elan elədi matəm, Kosova elan elədi, Azərbaycan da matəm elan eləməliydi. Birinci buradan hesab edirəm ki, Azərbaycan dövləti səhvə yol verdi. Bəli, 7 gün olmazdı, 1 gün yollardı. Amma Azərbaycanda da bu qədər insanın ölümünün matəm kimi qeyd olunması, zatən xalqımız matəm eləyirdi onsuzsa. Nə itirəcəkdik biz? Bir az da yaxınlığımızı ifadə eləyə biləcəkdik. İkincisi, Azərbaycanda sadə adamların bu məsələyə münasibəti belə çox mütəəssir edici oldu. Baxın, kim əlinə nə düşürdüsə, bütün pensiyoner pensiya kartından pul köçürməklə, biri evində düzəltdiyi yorğan döşəyə gətirib təhvil verməklə, biri özünə təzə aldığı, deyək ki, üst geyimini gətirib təhvil verməklə, ən müxtəlif üsullarla insanlar gecə-gündüz içdən bu faciəni yaşadılar, kömək eləməyə çalışdılar. Bu, Türkiyə cəmiyyətinə də gedib yansıdı, çatdı və onları da mütəsir elədi, bizi də mütəsir elədi. Bütün dünya gördü ki, biz doğrudan da bir millət, iki dövlətik və bizim aramızdakı münasibətlər elədir ki, bu hansısa siyasətçilərin xidməti deyil və hansısa siyasətçilər heç bunu ləğv edə bilməz.
Bilirsiniz, bu xalqın içindən gələn bir məsələdir. Neçə əsrlik bir tarixi olan bir məsələdir. Dostluqdur, qardaşlıqdır. Burası yaxşıdır. Amma yaxşı olmayan nə idi? Bəs Azərbaycanın zənginləri, oliqarxları, milyonerləri, iş adamları onlar haradaydılar? Mən onları görmədim bu prosesdə. Məsələn, bilirik ki, Türkiyənin özünün rəsmiləri məlumat verdilər ki, Türkiyənin ABŞ-dakı səfiri elan elədi ki, bir Pakistanlı iş adamı 30 milyon dollarlıq yardım elədi. Azərbaycanda bilirsiniz, o 30 milyon dollarlıq yardım eləyəcək nə qədər adam var, nə qədər vəzifəli oliqarx var, niyə onların səsi çıxmadı? Onların qazancı qeyri-qanuni olduğuna görə qorxurlar ifadə eləməyə bu qazancı. Bəs indi qanuni biznes olanlar var axı. Onlar necə utanmadılar ki, sadə insanlar, aylıq pensiyayla yaşayan insanlar boğazından kəsib kömək edirlər. Amma bu qədər böyük iş adamları var Azərbaycanda. Onlar nələr eləyə bilərdilər? Çox az sayda, onların içində də qoşulanlar oldu. Amma barmaqla sayılacaq qədər adam qoşuldu. Bunu mən bəyənmədim. Azərbaycan dövlətinin yanaşması ilə bağlı. Əlbəttə ki, ən çox xilas edici Azərbaycandan getmişdi. Biz bunu qiymətləndiririk, bundan qürur duyuruq və belə olması gərəkirdi. Amma mən şəxsən hesab edirəm ki, biz Azərbaycan dövləti olaraq daha çox şey eləməliydik. Baxın, ilk günlərdə azərbaycanlılar hamı can yandırırdı ki, xüsusən acının ilk günləri təsirli olur da. Birinci, ikinci günlər pul köçürmədək istəyirdilər. Elementar Azərbaycan bankları o şərait yaratmadılar ilk günlərdə. Hələ üstəlik ayıb oldu bizim hamımıza. Komissiya tuturdular o pullardan. Göndərilən pullardan pul tuturdular. Ayıb deyilmi bu? Ancaq deməli, mən özüm də Türkiyə səfirliyinin o məsləhətinə qulaq asıb getdim Ziraət Bankasına. Neçə saat vaxtım getdi orada. Nəyə görə burada Azərbaycan hökuməti, bank sistemi çox qısa zamanda faciə baş verən kimi həmin o elektron manat, milli ön və başqa sistemlərlə asan bir ödəmə sistemi yaradıb o pulların toplanmasına şərait yaratmadı. Üstəlik dediyim kimi ilk ən azı 2 gün ərzində həmin o göndəriləcək yardımlardan belə komissiya tutulması kimi ayıb biz yaşadıq. Bunun özü də Azərbaycan bank sisteminin elə bütövrdə dövlət hakimiyyətinin yaratmaz münasibətidir. Mən düşünürəm ki, bu faciə ki baş vermişdi və Azərbaycan xalqı bunu içdən yaşayırdı. Biz dövlət olaraq bütün gücümüzlə Türkiyənin yanında olmalıydıq. Sözdə yox, əməldə. Bütün gücümüzlə. Nə deməkdir bu? Bu o deməkdir ki, Azərbaycanın xilas edicilərinin 70-80% orada olmalıydılar. Dərhal. Elə bil ki, bizim ölkəmizin, vətənin o başında yox, bu başında olub faciə. Belə hallar olmur ki, elə deməli, məsələ həmin həftə, həmin gün ərzində mütləq Bakıda da hansısa böyük bir faciə baş versin. Deməli, ona görə də Azərbaycanlı xilas edicilər böyük bir əksəriyyəti gedib o xilas etmə əməliyyatına cəlb olunmalıydı dərhal, bir neçə saatin ərzində. Bunu eləməliydi Azərbaycan. İkincisi, mən başa düşə bilmədim. O qədər o gərgin məqamda insanlar, belə deyək də, şaxtalı temperaturda qalıblar küçələrdə, heç bir şeysiz, oradan hətta axı gecə vaxtı, yatan vaxtı adamları yaxalayıb. Hətta deməli zəlzələdən çıxarılmış adamların da üst göyümləri yoxdur. Orada yüz minlərlə insan qalıb zəlzələ bölgəsində və buradan toplanmış bu materiallar tırlarla gedir Türkiyəyə. Neçə günə gedib çıxacaq? Yollarda da tıxac. Niyə görə? Tırlarla. Baxın, mən elementar bir üzdə olan məlumatlara baxdım internetdə. Bilirsiniz ki, Azərbaycanda hakim ailəyə məxsus olan Silkway şirkəti var. Deməli, bunun 17 nəqliyyat təyyarəsi var. Bu şirkət bütün bu regionda ən böyük yük daşımalarından birini həyata keçirir. O cümlədən uzun müddət Əfqanıstana belə yük daşımaları ilə çoxlu miqdarda pul qazanmış bir şirkətdir. Hakim ailəyə məxsusdur ki, məlum olacaq ki, 17 yük təyyarəsi olan şirkət başqa kimdə ola bilər ki? Amma baxın, təkcə hakim ailənin bir şirkətinin 17 yük təyyarəsi var. Müdafiə Nazirliyinin də 6 yük təyyarəsi var. Mən də azala baxmadım. 23 bizim güc təyyarəmiz var və biz buradan orada həyat uğrunda mübarizə aparan insanlara yardımımızı tırlarla göndəririk. Nə gün üçün o güc təyyarələri? Nəyə görə o güc təyyarələri getmədilər ora? Yaxud bizim elə Müdafiə Nazirliyinin bir markadan olan nəqliyyat helikopterlərinin sayı 60-dır. Üst-üstə 100-ə qədər nəqliyyat helikopteri var. Heç mən bilmirəm Azərbaycan ordusuna o qədər nəqliyyat helikopteri lazımdır yoxsa yox. İndi alıblar. Pul çoxdur alınıb. Yaxşı, o 100-ə qədər nəqliyyat
helikopterini yük taşıyacak, en müxtəlif yardımları, şəxsi heyəti daşıyacak helikopterin niyə 50-si gedib çıxmadı ora? Gedərdilər ora, təsəvvür edin, Müdafiə Nazirliyinin yük təyyarələri, Azalın, Sirkveyin yük təyyarələri buradan hər şeyi daşıyır, dövlətin yardımları aparılmalıydı ora. İlk günlər çadırlar lazım idi. Bizimki ehtiyatımız çoxdur. Çadırlar, paltarlar, isti paltarlar, dərman ləvazimatı və s. və ilaxır. Nə lazım isə hamısı bir dövlət kimi. Və bunun hamısının daşınması da təkcə buradan yox. Türkiyənin özünün iç daşımalarında da bizim o nəqliyyat flotumuz iştirak eləməliydi. Bizim bu boyda üstünlüyümüz var. Bilirsiniz, mən o günlərdə yazdım ki, nə olar ki, məsələn, təkcə ilə Naxçıvanda tutulan 3 nəfər məmur var, orta ranglı. İndi deyir, hökumət ki, onlar 3-ü bir yerdə 500 milyon manat pul yiyiblər. Heç olmasa o 3 məmurun yediyi pulu ödüyün Türkiyəyə. Niyə görə Azərbaycanla Türkiyə münasibətləri haqqında biz danışanda həmişə doğrudan da qardaşlıqdan danışırıq. Və bu tərəfində mən açıq sizinlə danışmaq istəyirəm. Bilirsiniz, bizim bir problemimiz olan kimi biz üzümüzü tuturuq Türkiyəyə, oradan dəstək istəyirik. İkinci Qarabağ savaşı zamanı bizə dəstək oldular mı? Oldular. İran bizi hədələyəndə F-16'lar gəlib sərhədimizdən, Arazın üzərindən uçuş eləyib, burada biz varıq. Görüntüsü yaratdılar mı? Bura girə bilməzsiniz, burada biz varıq. Bakı da Ankara kimi qorunur, mesajını verdilər mi? Verdilər. Daha əvvəl olanlardan xatırlamayım, təsirədən təkrarlamayım daha doğrusu. Yaxşı, biz qardaşıq və biz onlardan təbii ki bizim hərbi qüdrətimiz dəfələrlə azdır. Bizim başımız qalda olan kimi, bizə kömək lazım olan kimi ora baxırıq. Yaxşı, onların da köməyə ehtiyac olduğu bir məqam oldu və orada da biz güclüydük. Bizim dövlətin pulu çoxdur. Bəli, bizə verməyiblər. Oğurladığını oğurlayıblar, daşıyıblar offshore-lar, amma yenə qalanı da çoxdur. Pul çoxdur Azərbaycanda. Mən o cümlədən dediyim kimi, məsələn, nəqliyyat təyyarəsi çoxdur, nəqliyyat helikopteri çoxdur, ambarlarda ehtiyatlarımız çoxdur. O cümlədən neftlə, qazla, yanacaqla dəstək vermək imkanımız çoxdur. İstilik mühərrikləri ilə, hər şeylə dəstək vermək, bugün pulla hər şey alınır. Pul vermək imkanımız çoxdur. Bayaqlar danışdıq, biz qərb ölkələrinin nəzarətində olan Dünya Bankı bir günün içində 1,7, 1,8 milyard dolları ayırdılar. Yaxşı, Azərbaycan dövləti. Mən şəxsən düşünürəm ki, Azərbaycan dövləti buna bu cür baxmalıydı ki, bax, hər fürsətdə ki, siz bizi də dəstəkləyirsiniz, indi bizim imkanımız yaranıb ki, biz də əsir qardaş kimi təmənnasız şəkildə çiyinimizi verək bu yükün altına. Məsələn, həmin o dağılan o il mərkəzləri ki var, 10 şəhərdir, onların birinin xilas etmək işini də sosial məsələlərində Azərbaycan dövləti götürə bilərdi boyunla. Götürə bilməzdi, çox rahatlıq da götürə bilərdi. Bilirsiniz, həmin o 3 məmurun oğurladığı pul, o 500 milyonla gedir də söhbət, 500 milyon. Biz onu 100 min adama, 100 min adamın arasında paylasaq o 500 milyonu, bilirsiniz 5 min manata qədər pul edir adam başına, 100 min adama. Sən deməli onun xilas etmək işini də görərsən, çadır da aparıb verərsən, isti paltar da verərsən, yanacaq da verərsən, üstəlik naft pul da verərsən bu ağır zamandan keçməkdən ötürü. Və bütün Türkiyə deyər ki, nə gözəl bizim John Mert qardaşımız varmış. Bəli, bizim bayraqlarımız vardı, onların yox idi. Bizim hərflərimiz daha təcrübəlidir, daha bacarlıdır. Onlar təzə qurublar dövlətlərini. Biz onlara bu şəkildə dəstək verdik. Amma biz dara düşəndə görün nələr elədilər. Görün, Silkveyin, Azalın, Azərbaycan Müdafiə Nazirliyinin yük təyyarələri necə bir hava körpüsü qurdular. Bütün dünyadan bizə gələn yardımların daşınmasına kömək elədilər. Nə gün üçündür bəs bu qardaşlıq? Biz də bir qamətimizi düzəldərdik, deyərdik ki, biz burada ancaq belə deyək ki, kömək gözləyən tərəf deyilik. Biz özümüz də qardaşlara düşəndə əlbizdən gələni comərdliklə ortaya qoya bilən tərəfik. Nə mani olurdu ki? Bir 3-4 məmurun oğurladığı qədər Azərbaycan maddi yardım etməsin bu məsələyə. Azərbaycan əlində olan bütün maddi imkanları bu işə cəlb eləməsin. Ola bilsin ki, indi bizim bu tənqidlərdən sonra həm də bu tikinti işlərində Azərbaycan yaxından iştirak eləsin. Tikinti işlərində həmişə at-qat, mənimsəmə imkanları da var. Ola bilsin ki, bərpa işlərində qatılacaqlar. Amma insanlar ölümdürüm savaş aparan zaman, o soyuqda, küçələrdə qalan zaman,
Azərbaycan dövləti özünün maddi resurslarını bir mənalı şəkildə ortaya qoymalıydı. Ona görə də hesab edirəm ki, əlbəttə ki, başqaları ilə müqayisədə Azərbaycanın göndərdiyi xilas edicilər çox idi, heç olmasa buna görə utanmadıq. 51 nəfəri də deməli xilas elədilər bizim Azərbaycandan gedən xilas edicilər. Onları da minnətdarlıqla qeyd edirik. Ümumiyyətlə xilas edicilər bütün dünyadan gələn ən böyük minnətdarlıq onların ünvanındadır. Amma Azərbaycan dövləti gerçəkdən də milli bir dövlət olsaydı, gerçəkdən də siyasi mülahizələrlə yox, içsən bir millət, iki dövlət düşüncəsinə malik insanlar olsaydı Azərbaycanı yönəldənlər, o zaman Azərbaycan özünün güclü resursları ilə mütləq çiynini verərdi bu yükün altına və qardaş Türkiyə bunu çox ciddi şəkildə hiss edərdi ki, biz bu ağır zamanda həqiqətən də bir tərəfimizi qaldırdılar. Yoxsa ki, o hamı nəsə eləyir, ondan getmir söhbət. Əlcəzahir də 30 milyon dolları yardım eləyib. Bütün dünyadan köməkliklər gəlir. Dediyim kimi, Yunanistandan İsrailə qədər eləyirlər. Elə yox. Gerçəkdən də biz əgər iki dövlət bir millət isə, deməli biz o yükün əhəmiyyətli bir hissəsini çiynimizə götürməyi bacarmalıydıq.